ümumiyyətlə bütün dünyada hal-hazırda modern xəstəliyə çevrilmiş və insanların məsələn Avropa alimləri şəkər və təzyiq xəstəliyinə nə deyirlər? İnsanların gülərüz düşməni. Yəni insanların üzünə gülərəkdən insanların evin yıxan xəstəlik tipinə aiddir. Diabetes mellitus deyilən şəkər xəstəliyinin cəmiyyətdə bir çox növlərinə rast gəlmiş növləri var və insanların eşitmədiyi növləri var təbii ki. Diabetes mellitusun ən qorxulu növlərindən biri tip 1 diabetdir. Tip 1 diabet təbii ki özü də bir neçə növə bölünür. Yəni şəkərli diabetin doğuşdan və ya hamiləlik dövründən sonra ümumiyyətlə erkən yaş dövründə insanın yoluxmuş, insana qonaq gəlmiş və ömür boyu ondan əl çəkməyən bir növü deyək. Tip 1 diabet vücudun immun sisteminin pankreas, yəni mədə-altı vəz hücrələrinin tamamilə atak, hücum eləyərək məhv etməsidir. Bu zaman insulin istehsalı ya olur, az olur yəni, ya az olur, ya olmur. Və ömür boyu insanların inyeksiya, yəni insulin iynə vasitəsilə, loru dildə desək, insulinin iynə vasitəsilə qəbul edilməsidir. Təbii ki, bu tibbi protokolda çox gec müalicə olunan və ümumiyyətlə heç müalicə olunmayan növlərindəndir. Təbii ki, biz öz səhifəmizdə fitoterapiya, yəni təbii vasitələrlə müalicə sisteminə yol vermişik Azərbaycanda. Çünki bu gec çox az yayılmış və Azərbaycanda çox gec gəlib də çox az yayılmış müalicə növlərindəndir. Təbii ki, insanların psixologiyasında aptek, dərman, tabletlər, kapsullar və bu kimi müalicə qaydaları özünün əksini tapır təbii ki beynimizdə, amma fitoterapiya o deməkdir ki, bilavasitə doğadan, təbiətdən bizim anında vücudumuza və ya yaşam tərzimizə daxil edilməsidir. Tip 1 diabet haqqında ümumi məlumatı təbii ki insanlar çoxu məndən yaxşı bilir və ya ümumiyyətlə bilməyən insanlar da var ki, onu bir növ tibbi termindən yox, lor dilindən başa saldım. Cəmiyyətin 90-95%-nə alidə olunmuş şəkərin ən geniş yayılmış qollarından biridir. Vücud, yəni insulin doğulur, amma bədən, vücud insulini düzgün istifadə edə bilmir. Yəni insulinə müqavimət deyirlər ona tibdə. Təbii ki, diabetdə ən gözəl müalicə qaydası fiziki aktivliyi bərpa eləmək, fitoterapiya yolu ilə təbii vasitələrlə qrafik təyin etmək və təbii ki, pəhriz. Mütləqdir ki, şəkərli diabetdə pəhriz vacibdir. Mən hər zaman deyirəm ki, şəkərli diabet alicənab bir xəstəlikdir. Çünki insan nə yediyini bilir və düzgün istifadə qaydası da tətbiq edirik, əla nəticə alırıq. Ümumiyyətlə şəkərin bütün növlərində metforminə böyük yol verirlər. Diabeton, diabezin, nə bilim, tabletkalar, nastoidlər, nastoykalar, bütün dünyadan əldə etdikləri metformin tərkibli dərmanlar və mən bunu heç vaxtı insanlara icazə vermirəm istifadə etsinlər. Çünki bu bağlılıq yaradır bilavasitə insanlara. Biz bunu təbii vasitələrlə təbii ki, təbiətdən gələn metformindən istifadə edirik. Məsələ, təbiətdən gələn metformin kimyasal metformindən 10 dəfə daha tez gözəl nəticə verir və ikinci tip diabeti tamamilə qandan təmizləyirik. Hamiləlik diabeti gestasyon diabet sayılır təbii ki. Doğuşdan sonra və ya hamiləlik dövrü yaranan diabetin növlərindəndir. Adətə %70, %80 hamiləlikdən sonra yaranıb tip 2 diabetə çevirən şəkərin bir qollarından biridir. Müalicə üsulu həkim nəzarəti mütləq vacibdir.
təbii insulin və ya təbii metformin veririk, mütləq vacibdir. Çünki hamiləlik diabeti zamanında həkim nəzarətində olarsa daha tez və daha tez, tip 2 diabetdən də daha tez sağalan şəkərin bir yoludur. Yetər ki, burada ən böyük müalicə üsulu həkim nəzarətidir. El arasında gizli şəkər deyilən və insanların çox tərəfindən eşidilməyən şəkərin bir növü də var ki, buna prediabet deyirlər. Prediabet nə deməkdir? Qanda şəkərin miqdarının çox olması deməkdir və kifayət qədər şəkər diaqnozu qoyulmayan şəkərin bir növüdür. Təbii ki, gizli diabetin əlamətləri, məsələ, simptomları el arasında ümumiyyətlə insanlar tərəfindən gec algılanan, gec başa düşülən bir şəkərin növüdür. Mən adətən deyirəm ki, hər bir insanda rast gəlinən və hər bir insanda demək olar ki, 10 nəfərdən 8-də rast gəlinən şəkərin bir növüdür prediabet, gizli şəkər. Mən bundan sonra hər bir insanın psixologiyasına yeritmək istəyirəm ki, hər 3 aydan bir, 4 aydan bir qanda olan xolesterini yoxlatsınlar, qanda olan şəkərin miqdarını yoxlatsınlar. Çünki hər an etibarı ilə bu qorxulu xəstəliyə, qorxulu yuxuya düçar ola bilərlər. Simptomların deyim, çünki insanlar bayaqlar dediyim kimi simptomlarını bilmirlər. Həddindən artıq kökəlmə prosesi başlayır. Mən niyə arıqlaya bilmirəm? Sonra diyetoloq tərəfindən hücumlara məruz qalırlar, yenə də heç bir xeyir tapmırlar. Hormon problemləri dəyişir. Baxın, hormon problemləri dəyişir. Bu simptomlara gec-gec rast gəlinən və heç bir həkimin demədiyi bir şəkərin qoludur. Yuxusuzluq, melatonin çatışmamazlığı, serotonin çatışmazlığı, ağrılar, ayaqaltı yanmalar, diz halsızlıq, diz ağrıları, halsızlıq, baş ağrıları, mesela qaraciyərin üzərinin piy alması, gec verilən çəki, yuxarıda dediyimiz kimi, morluluq, vücudda olan bəzən qaralmalar, niyə məndə bu qaralmalar var, dəri xəstəlikləri, bunların hamısı gizli şəkər dediyimiz prediabetin simptomlarıdır və hər bir vətəndaşımızdan, izləyicimizdən bu simptomları düzgün olaraq əzbərləməsini istəyirəm və prediabeti 60 gün ərzində tamamilə doğal müalicə yolu ilə tamamilə qandan təmizləyirik. İctimai mühitdə və qlobal arenada məsələn insanların bilmədiyi şəkər növlərinə də rast gələ bilərik. Tutaq ki, buna aiddir MODY. MODY, şəkərin bir növü, MODY deyirlər, Maturity Onset Diabetes of the Young, İngilis alimlərinin qoyduğu addır. Çox nadir yayılmış şəkərin bir növüdür. Məsələ, gənc yaşlarındadır, uşağın saçı tökülür. Məsələ, hərəkətlərində halsızlıq var, işləmək istəmir. Tutaq ki, gecənin bir yarısı durur, məyyus halda və ya durduğu yerdə qəmgin olur. Həkimlərin çoxu buna nevroloji və ya panik atak simptomları, diaqnozu qoyurlar falan. Boş söhbətdir. Bunun ən əsas diaqnozu MODY-dir. Gənc yaşda tapılmış və %1 insanda rast gəlinən şəkərin bir növüdür. Müalicə üsulu digər müalicə üsullarından fərqlənir. Çünki bilavasitə biz bu halda genetik testlərdən istifadə etməliyik. Yəni hər hansı bir gənc insanın şəkərin bu növünə tutulduğu halda biz gedib yuxarıda saydığımız testlərdən verməyəcəyik. Bilavasitə ilk olaraq genetik testlərdən istifadə eləyərəkdən müalicə üsulunu aparırıq. Az bir zamanda tamamilə özünə gəlir və
MODI şəkərin bu növü sayılan MODI ikinci tip şəkərə heç vaxt çevrilmir. İkinci tip şəkərdə sayılmır, amma çox az yayılmış şəkərin bir növüdür. Şəkərli diabetin heç yanda rast gəlmədiyimiz, ümumiyyətlə eşitmədiyimiz bir növü də var. Buna LADA deyirlər. Latent Autoimmune Diabetes in Adults. Birinci tip şəkərin qollarından sayılan %1 insanda rast gəlinən şəkərin bir növüdür ki, ən çox yaşlılarda rast gəlinir. Məsələn, doktor, dilim ağzım quruyur, enerjim yoxdur, maqnezium qəbul edirəm, D vitamini qəbul edirəm, K2 qəbul edirəm, heç bir effekti yoxdur, yuxudan dura bilmirəm, uzanıram, ürək bulanmalarım başlayır, baş gicəllənmələrim başlayır, dururam, normallaşıram. Bax, bu tip insanlarda adın çəkdiyimiz